Learn and play. ألعب وأتعلم. هيا بنا. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. أما بعد, أهلا وسهلا بس bugün biz dünen biz bugün Allah'ın Afuv adını öğrenecek ve dünenleri Rahman Rahim adlarını öğrenmiş diye. Onda demiş ne Allah'ın en çok sevdiği adlar Abdullah ve Abdurrahman'dır. Bak, Abdurrahman dediğim dostum indi de burada gelmiş, geldi ve indi bize konağa. İndi dostum Abdurrahman'la bir yedi geçeceği. İndi birinci Samen'de, sonra da dostum Abdurrahman'da. İndi yanıma, al, biz bugün Allah'ın Afuv adını öğrenecek. Ve Afuv adının tercümesi, günahları silip bağışlayan, af eder demektir. Ve El-Afuv adı Kur'an'da 5 defa geçir. İndi dostum Abdurrahman geçir Kur'an ve Ramazan hakkında da. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهدي الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له منين güzel kardeşlerim Ramazan gelip Allah'a çoklu çoklu ibadet edip ve Kur'an okumalıyız. Şimdi dersimize geçecek. Allah'ın Afuv adlarını keçecek. Qədər gecəsi oxunan dua. Allahumma innaka afuun tuhibbul afa fa'fu anna. İndi mənim dostum Muhammed oxusun mənasını. Kim oxuyacaqdı? Mən. Allahım, şübhəsiz ki sən bağışlayansan və bağışlamağı Allahım. Ey Allahım, sən bağışlayansan və bağışlamağı sevirsən və məni də bağışla. Allah'ın etməsi mağfirət etməsindən daha üstündür. Yəni Allah mağfirət edərək bağışlasa, əməl dəftərində amma qalır. Amma Afuv adı ilə bağışlasa, əməl dəftərindən də silinir. Allah'tan istirem Allah bize işli faydalanlardan etsin. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu. Bugün dersimiz bu kadar.